Azərbaycanda gələn ildə pensiyaların indeksasiya edilərək artırılması nəzərdə tutulur. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. O bildirib ki, hər ilin əvvəlində əmək pensiyaları artırılır. Artırılma mexanizmi də belədir. Əmək pensiyalarının sığorta hissəsi əvvəlki ildəki Respublika üzrə orta aylıq əmək haqqının artım faizinə uyğun olaraq indeksləşdirilir. Keçən il Azərbaycanda orta aylıq əmək haqqı 15% artmışdı və bu ilin əvvəlində də Cənab Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanda əmək pensiyalarının bütün növləri 15%-lik indeksasiya olundu və artırıldı. Hazırda yaşa görə əmək pensiyalarının orta məbləği 460 manatı ötüb və gələn il üçün bu məbləğ 500 manatı keçəcək. Çünki ölkəmizdə aparılan doğru sosial-iqtisadi siyasət, iqtisadiyyatın şaxələndirilməsi, qeyri-neft sektorunun inkişafı, o cümlədən də neftin dünya bazarında qiymətinin bizim proqnozlaşdırdığımız həddən yuxarı olması imkan verir ki, biz gələn ildə pensiyaları artıraq, deyə Musa Quliyev deyib. O bildirib ki, bu il ərzində orta aylıq əmək haqqının 15%-ə yaxın artacağı proqnozlaşdırılır. Əgər bu proqnoz özünü doğruldarsa və təbii ki, ildə doğruldacaq, gələn ildə pensiyaların 15%-ə yaxın artımı olacaq ki, bu da imkan verəcək ki, həm pensiyaların minimum məbləği, həm yaşa görə pensiyalar, həm də əmək pensiyaları və digər növ pensiyalar artırılsın. Belə olan halda yaşa görə əmək pensiyalarının orta məbləği 500 manatı ötəcək, deyə o əlavə edib.